Salam çalar mı? Salam çalar. Necəsiz? Yaxşı. Hansı bölmədəyik biz? Öyrənmisiniz? Bəli. Yarış eləyək. Bəli. Səsi çıxmayanlar var. Kimdir? Kim yarış eləmək istəmir? Aha, bayaq istəmir uzaqdır. Nə oldu? Hə. Deməli, komanda rəhbəri olmaq üçün gəlir. Biri gəlir. Məhəmməd. Biri də gəlir. Gülşən. Gülşən. Komanda seçin özünüzə. Məhəmməd seç. Deməli belə uşaqlar, sizə əvəzliyin növlərindən verəcəm. Kim tez desə qaydanı usta bilirsiniz. Bir dənə şəxs əvəzliyi. Bir dənə təyinə əvəzliyi. Bir dənə təyinə əvəzliyi deyin. Belə. Xeyr. Öz. Bir dənə işarə əvəzliyi. Belə, kimsə? Belə. Bir dənə sol əvəzliyi. Hara? Bir dənə qeyri-müəyyən əvəzliyi. Hansı? Kim? Kimsə? Kimsə? Hayda. Bir dənə şəxs əvəzliyi. Kim? Kimlə? Hara? Yox. İsə. Necə? Neçə? Hadi dayan da bir. Şəxs əvəzliyi. Ay, gəlim, sən... Ay, necədir? Demişəm, gəlim. Nə idi bizə? Nə var, bəli? Yaxşı, bir dənə işarə əvəzliyi. Hara? İsa, müəllim. Müəllim əvəzliyi deyil mi? İşarə əvəzliyi. Nə bax? Dedə bacımda. Hara? Deməz amin. Orda. Xeyr. Niyə məlli? Xeyr. İkiniz də çıxırsınız bilmədiniz. İkiniz də yaşınız. Şükür Allah'a. Bir dənə şəxs əvəzliyi. O, bir dənə təyinə əvəzliyi. Təkrar da öz. Olmaz. Özü. Öz. Olmaz. Heç kəs. Ya. Özü. Belə. Harada? Sami. Filan başlamış. Filan. Filan. Gəl üstün rəvandan. Bir dən qeyri-müəyyən əvəzliyi. Qeyri-müəyyən. Hər kəs. Hər kəs. Gülşah Xəlcə. Bir dənə işarə əvəzliyi. Təkrardır. Belə, elə. Elə. Hüseyn və Xədicə görə iki olan qazanacaq. Bir dənə alqış. Şəxs əvəzliyi. Mən. Mən. Sol əvəzliyi. Hansı? Hansı? Bir. Kim desə qalibdir və görə kimin komandası qalib olacaq? Hüseyn mi? Xədicə mi? Xədicə! Onda son sual. Mənə bir dənə mürəkkəb əvəzliyi. Hər kəsə, kimsə? Hər kəs Xədicə qalib gəldi.